Yağışlar yağmadan da islanır şəhid qəbirləri və qızlar şəhid şəkillərini sevir. İndi qızlar oğlanlara çiçək alır. Onların ad günündə, ilk görüş günündə ya ən adi gündə. Ləçəklərində gözyaşlarından şeylər, şəhid qəbirlərinin üstünü örtür çiçəklər. İndi həsrətin bitmədiyi yerlərdə bənövşə qızlar hər gecə şəhidlərə məktub yazır. Və hər şəhid öz sevdiyinin yazdığını göylərdən oxuyur. Göylər sevirəm sözü qoxuyur. Göylər yerlərə şəhidlərin nurunu səpir. Qızlar qırmızı lentli başdaşlarına sarılanda, şəhidlər küləklərin gətirdiyi qız saçlarının qoxusundan öpür.